Arpaq yaradılan daha bir xidmətlə sizi tanış edəcəm. Bu, Arpaq yaşayış kompleksində yaradılan yüksək keyfiyyətli taksi xidmətidir. Siz hazırda Arpaq ərazisində olan taksiləri də görürsünüz. Taksi xidmətindən indi necə faydalanırlar bizim müştərilərimiz və bu taksi xidməti insanlara necə, bax, həmin o yüksək keyfiyyətli xidmət göstərir, mən sizə, bax, o, bu süreç çərçivəsində diqqətinizə çatdıracaq. Amma ilk öncə, təbii ki, insan hansı bir avtomobilə əyləşə bilər, hansı avtomobillə yol çıxmaq istər? Təbii ki, rahat avtomobillə. Məhz Arpaq yaşayış kompleksində yaradılan bu taksi xidmətində ilk öncə rahatçılıq, konfort əsas amillərdən biridir. Məhz bu amillə biz yaxınlaşaq indi məhz taksilərdən birinə, fərq etməz, növbə-növ cürbəcür taksilər var burada, yəni Arpaqın taksi xidmətindən söhbət gedir və indi avtomobillərdən birinə içərisində daxil olaq və oranın necə rahat, avtomobilin içinin daxili necə rahat bir şəraitə malik olduğunu biz görə bilərik. Həm oturmaq üçün idealdır, böyük bir yeri var, istər o deməli ön deməli oturacaqlarda və istərsə arxa oturacaqlarda, ən azından oturacaqlar belə rahat və yumşaq təsirat bağışdır. Bu da müştərinin rahat mənzil başına çatması üçün yetərlidir və bir də ən əsas cəhətlərdən biri də avtomobillərin sayğazla işləməsidir və gördüyünüz kimi avtomobillərdə artıq bu oturduğumuz avtomobil sayğac qoşulub və bu deməkdir ki, müştəri oturduğu şəraitdə artıq sayğac işə başlayır və sayğac öz xidmətini göstərir. Bu da avtomobildə daxilində yaradılan şəraitlə sizi tanış etdim. Yəni, ön oturacaqlar dedim, əgər sizin fikrinizdə qalar ki, niyə məhz Rüfət arxa oturacaqlara belə diqqət çəkmədi? Baxın, arxa oturacaqların da şəraiti, bax, necə rahat olması diqqət çəkir. Bax, istənilən halda mən otura bilən çox rahat şəkildə otururuq və ön oturacaqlar kimi arxa oturacaqlar da öz elastikliyində və rahatçılığındadır. Və təbii ki, siz şəhərin istənilən yerində belə bir taksilər gördünüz və taksilərin üzərində baxın, belə bir reklam lövhəli taksi gördünüz, bilin ki, bu Arpaq yaşayış kompleksinin taksi xidmətidir. Yəni, bu xidmətin mükəmməlliyini siz özünüzlə bu taksilərdən istifadə etdikcə görə biləcəksiniz və razı qalacaqsınız. Gördüyünüz kimi müştərimiz də artıq Arpaq taksilərini oturdu və ilk öncə saxladaq. Salamun aleykum, bağışlayın sizi bir dəqiqə vaxtınızı alacaqam. Çünki müştərdən soruşar, səs müştərinin fikirləridir. Özünüz təqdim edəkdiniz. Əhməd Abdullayev. Əhməd müəllim, bax indi özümüz də gördük kadrlardan siz Arpaq taksinin xidmətinə istifadə etdiniz. İlk öncə soruşmaq istəyirdim ki, necə də rahatdır mı Arpaq taksilərini istifadə etmək? Bəli, çox rahatdır. Bəli. Yaxşı, yəni artıq biriniz dəfə istifadə edirsiniz, yoxsa testi istifadə edəmirsiniz? Siz minləm, hərdən minləm. Çox ucuz, yaxşı, rahat maşın. Soruşmaq istərdim ki, hara gedirsiniz, hansı istiqamətə yollanacaqsınız? İnşallah aeroporta gedirəm, hava limanına qonağım gələcək. Onu qarşıramam. Yəni ki, bayramla bağlıdır. Bəli, bayramla bağlıdır. Sizin qarşıdan gələn bayramınızı təbriklə. Sağ olun. Bu çəkiliş. Arpaqda olan taksi xidmətini çəkirik və çox da xoş oldu ki, sizin kimi müştərilə biz danışdıq və razılığınızı bildirdiniz. Uğurlar, yaxşı yollarız. Sağ ol, təşəkkür edirik. Çox yaxşı xidmət. Sağ olun. Arpaqda yaradılan taksi xidməti ilə bağlı sizləri məlumatlandırmağa davam edirik. Bu taksilərin necə bir komforta, necə bir rahat bir avtomobil olduğunu haqqında sizlərə məlumat verdik. Müştərilərimizlə danışdı, bir tək qaldı sürücümüzlə danışaq. Çünki məhz əsas müştəriləri də mənzil başına çatdıran məhz sürücülərimizdir. Ona görə də taksilərdən birinin məhz yaxınlaşacaq və ondan sürücü ilə bizim qısa söhbətimiz olacaq. Biz izləyik. Beləliklə, əziz ATV izləyiciləri, biz artıq Arpaq taksilərinin birindəyik və buranın yeni sürücü ilə biz danışacaq. Tam necə, hansı məsafələrə nə qədər gedilir, necə gedilir, müştərilərə necə xidmət göstərilir və bunlarla bağlı biz sürücümüzlə danışacaq və o sürücülərdə artıq birinin biz məsə avtomobillə əyləşmişik. İlk öncə özünüzü təqdim eləyəkdir. Adım Elmandır. Elman qardaş. Biz artıq xırdalanan bir balada istəyirik ki, gəzək sizinlə, həm söhbət olaq, həm də ki, vaxtınızda çox almayacaq təbii ki, amma bir-iki sualınız var sizinlə bağlı, gəzək istəyirdik ki, söhbət edək. Hazırsınızmı? Hələ, hazırım. Beləliklə, biz başladıq.
və artıq biz Avropak arasından çıxaq və üzü yollanan Xırdalan ərazilərini gəzə-gəzə söhbətimizi də aparaq və biz təqdim edətdik hətta suyetimizin əvvəlində ki, Avropakda daha bir xidmət ondan ibarətdir ki, məhz Avropak taksiləri sizlərə mənzil başına çıxmaq üçün sizlərə yaxşı bir xidmət təklif edir və doğrudan da bax bayaqları əyləşəndə, oturacaqlarda ön sırada daha çox əyləşdim, ancaq belə deyək də müştəri üçün arxa oturacaqlarda və ailəvi getmək üçün çox rahatdır. Hətta mən deyərdim sizlərə ki, uzaq məsafələrə qət etmək üçün də bura çox rahat və konfortludur. Ailə üçün təbii ki, gedəndə 3-4 nəfərlik, 5 nəfərlik ümumilikdə bax, həm arxa oturacaqlar, həm də ön qabaq oturacaqlar çox rahatdır. Və sizlərə də məsləhət görərdim ki, məsələn, Avropak taksilərindən istifadə edin. Elman qardaş, Avropak taksilərində bax, müştərilərə necə xidmət göstərilir? Müştərilərə bax, sayğı biz süjetimizin əvvəlində vurğuladıq. Yəni, müştərilər razılıq var mı ilk öncə bir sürücü olaraq sizin fikirlərinizi öyrənmək istəyirik? Sayğac vasitəsilə müəyyən gedilən məsafələrə çox ucuz gedilir, yəni sərfəli taksidir, sayğacla gedilir. Respublikanın bütün daxilində fəaliyyət göstərir, yəni rayonlardır, hər bir yerə gedmək imkanımız var. Lisensiyalı taksidir, dövlət səviyyəsində olan taksidir. Müştəriləriniz razı qalır mı? Yəni, indiyə qədər nə qədər müştəri oturubsa, həm gedişdən, həm bunun rahatçılığından, bir var ki, biz deyə bunu, digər tərəfdən siz ən çox müştərilərlə, siz kontaktdasınız, siz münasibətdəsiniz, ona görə sizdən soruşmaq istəyirəm. Bəli, əyləşən müştərilər komfortuna görə çox razıdırlar, sürücülərin nizam-intizamına görə çox razıdırlar, səliqəsinə görə razıdırlar, göstərilən xidmətlərə görə hər birinə razıdırlar müştərilər. Maşallah deyirik. Və siz neçə aydır bu Avropak taksilərində çalışırsınız? Mən artıq bir ildir bu Avropak taksisində çalışıram. Başqa taksi xidmətlərindən getməyə də heç fikriniz yoxdur belə? Avropak taksiləri də oradan rahat bir şərait yaradıb. Ümumiyyətlə, Avropak özü həm də bu xidmətdən yararlanan şəxslər üçün, sürücülər üçün də rahat bir şərait yaradıb. Və mən, siz ölkə ərazisində vurğuladınız, ən azından artıq uzun müddətli bu xidmət varsa, deməli, sizlər insan artıq yaxşı özünüzə etibar qazanmış müştərilər də toplamışsınız. Yəni, onların müştəri xidmətlərini istənilən ərazi aparmaq üçün belə deyək, imkanınız varmı? Məsələn, bir şəhərdən digər şəhərə, bir rayondan digər rayona? Bəli, o xidmətlərin hamısı var bizdə. Yəni, həftənin bütün günü zəng eləsələr, gün hansı saatində istəsələr zəng eləyirlər. İstənilən ünvanı da aparıb çatdırır. Ki, ərazindən asılı olaraq müştəri deyir ki, bura yaxşı, daha doğrusu taksilərdən biri deyir ki, mən səni yalnız bura kimi apara biləcəm. Bundan sonra müştərilə danışanda, məsələn, olur da yolları bəzən istənilən ideal səviyyədə olmur deyənə, taksi ilə müştəri arasında, taksi sürücüsü ilə müştəri arasında bir bazı anlaşılmazlıq olur. Və bu sahədə hər hansı bir problem yaşanır mı ki, indiyə qədər? Xeyr, biz həmişə yəni, müştəri istədiyi ünvana çatdırmışıq. Biz üçün ən önəmli olan müştəri məmnuniyyətidir. Bax, bu da yaxşı əlamətlərdən biridir. Və Xırdalanın rahat yollarından bizim isə gəzintimiz davam edir. Və biz sizə bunun daxilindən sürərək təqdim etməyimizin bir də səbəbi ondan ibarətdir ki, məhz siz özünüz, öz gözlərinizlə necə bunun rahat... İnanın, avtomobil içində oturmuşsan, sanki özün heç... Gəzdiyini hiss eləmirsən və necə getdiyini belə hiss eləmirsən, çünki çox rahatdır, sözün əsli mənasında çox rahatdır. Hətta mən deyərdim ki, Bəruz qardaşımız qarşıda bizi çəkə-çəkə, mən adətən kamera ilə çəkəndə mən yenə deyirəm, müəyyən bir əsmələr, müəyyən bir titrəmələr olur, amma gör necə rahatdır ki, o titrəmələri o qədər də hiss edə bilmirsən. Və təbii ki, sürücü üçün yaradılan ən böyük şəraitdən biri də təbii ki, sürücünün qaydalar çərçivəsində hərəkət eləməsi və müştəri məmnuniyyətidir. Mən deyərim ki, bu dəqiqə məsələn Elman qardaşımız necə təmkinlə qaydalara riayət etmək şərti ilə o qaydaları qoruyur və ən böyük amil də təhlükəsizliyin qorunmasıdır. Bax, gördüyünüz kimi sürücü əgər sükan arxasındadırsa, onun deməli, məhz kəməri yanında olmalıdır, kəməri taxılı vəziyyətdə olmalıdır. Kadrdan da görürsünüz ki, həm sürücülərimiz, Avropakın sürücüləri həm geyimdə, həm də ki, təhlükəsizlik qaydalarını riayət etməklə sükan arxasına əyləşiblər. Bu çox böyük bir amildir və mən ümumilikdə bu qardaşın timsalında bütün sürücülərimizə məhz kəmərdən taxılı vəziyyətdə sükan arxasına əyləşmələrini məsləhət görürəm. Biz artıq, bir neçə dəqiqədir ki, Xırdalan arasını gəzirik. Və mən təsəvvür edin ki, cəmi 3 manat yazıb.
Cəmi 3 manat yazıb biz Xırdalanın demək bir çox ərazisinə gəlib çıxmışıq. Hətta Xırdalanın dairəsinə qədər, onun yaxınlığındakı məsafəyə qədər gəlib çıxdıq və biz göstəriciyə baxırıq, sayğaca baxırıq. 3 manat 17 qəpik yazıb. Bu çox gözəl bir göstəricidir. Təsəvvür edin ki, Xırdalanı tam gəzmək üçün, Xırdalanın bir hissəsindən digər hissəsinə getmək üçün 3-4 manatınız kifayət edər. Yəni bu belə deyək də Xırdalan özü də balaca bir ərazi deyil. Ona görə bir yerdən digər yerə gəzmək üçün bu çox böyük bir göstəricidir sizlər üçün və sayğacın olmayan mən çox böyük bir belə deyək bu taksilər üçün əlamətdar amil hesab edirəm. Əman qardaşımız sizlərə bol-bol yaxşı yol arzulayıram. Həmişə yaxşı işıq olsun deyirik. Və son sözünüz var mı? Bizim fikirləriniz var mı? Bizim sürücülərimizə, bizim müştərilərə nə sözünüz var? Müştərilərə sözümüz olub ki, rahat taksi, komfortlu taksidən istifadə eləmək istəyirlərsə, Av Parkın taksinə yaxınlaşsınlar, Av Taksi. Bütün saat ərzində xidmət göstərilir. Bu saat ərzində müştəri öz, belə deyək də, sizin bu xidmətini istifadə edə bilərmi? Yoxsa müəyyən vaxt var? Bütün saat ərzində, həftənin 7 günü, günün 24 saatını, bəli, ulduz 0042-yə zəng edib taksi sifariş edə bilər. Gördünüz mü? Bir xidmət deyilir, xidmət budur. Taksilərdən deməli, əgər gecə vaxtıdırsa və ümumiyyətlə axşam vaxtıdırsa, bir məkandasınız, amma istəyirsiniz ki, orada mütləq Av Park taksisi olsun. Ulduz 42. Ulduz 0042. Bax, belə bir nömrəyə zəng etməklə siz taksini sifariş edə bilərsiniz və taksi olduğunuz ünvana gəlir və sizi oradan götürür və mənzil başına çatdırır. Təşəkkür edirəm Man qardaşımız, sizə də əziyyət verdi. Yolunuz həmişə açıq olsun və sizlərə də Av Park taksilərindən əziz müştərilərimiz yararlanmağa dəvət edirik. Belə, əziz ATV izləyiciləri, avtomobillə də biz marşrutumuzla daha bir yolumuzu bitirdik və avtodakı, bax bu taksi xidmətindən sizin diqqətinizə çatdırmış olduq. Necə bir komfortla, necə bir ideal şəkildə hazırlanmış bu taksi xidmətindən sizləri də yararlanmağa dəvət edirik. Əziz müştərilərimiz, əgər bir məkandan digər bir məkana getmək niyyətiniz varsa, çox gözəl və cibinizə uyğun, rahat şəkildə Av Park taksilərindən istifadə edin. Sağ olun. Baby, just pump it louder, pump it louder, pump it louder.